Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə Türkiyədən gəlmiş peşəkar klinik psixoloq və psixoterapevtlər Vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşların psixoloji reabilitasiyasına başlayıblar. Müharibə iştirakçıları, qazilərimizə, şəhid ailələrinə, terrordan zərər görən insanlara psixoloji reabilitasiyasını bərpa etmək məqsədi ilə Türkiyədən Fövqəladə Hallar Nazirliyinin xətti ilə 20 nəfər klinik psixoloq, psixoterapevt dəvət olunmuşdur. Artıq 22 yanvar tarixindən etibarən 112 qaynar xəttinə zəng edən və qeydiyyatdan keçən vətəndaşlarımızın qəbulu həyata keçirilir. Bugünə qədər artıq 100-ə qədər vətəndaşlarımız qəbul olmuşdur. Respublikanın istənilən yerindən Bakı, Sumqayıt, Qobustan, Tərtər, Ağdam, Gəncə, Bərdə, Siyəzən, Quba, Qusar vətəndaşlarımızın müraciətləri olmuşdur. Buradan səslənmək istəyirik ki, müharibə iştirakçıları olub, keçirdikləri hislərinə, davranışlarına görə heç bir qeyri-adi bir problem yaratmasınlar və bunu gizlətməyə ehtiyac yoxdur. Yetər ki, 112 qaynar xəttinə müraciət etsinlər və biz mütəxəssislərlə birlikdə onlara yardım etməyə, tam ödənişsiz şəkildə yardım etməyə hazırıq. Yuxusuzluq hallar baş verdi. Yəni, özümdən asılı olmayaraq əsəblərim tez korlanırdı. Heç gecə saatlarını yata bilmirdim. Sağ olsunlar, yəni xəbərlərdə də göstərmişlər ki, Türkiyədən gələn həkimlər sayəsində bura gəldim. Həkimlərimizdən də çox razıyam. Yəni, əvvəl heç yatamasam da həkimlərimiz, psixoloqlarımız sayəsində indi hal-hazırda rahat yatıram. Əsəblərim belə sakitləşməyə başlayır. O ki, 4-cü seansımdır. Yəni, 4 seansdır gəlirəm bura. Yəni, hər gündə gələndə daha da günü-gündən faydaları çoxdur. Biz evimizə raket düşdü Beyləqanda. Ondan bəri elə bir əsəblərimiz çox gərgin oldu. Yəni, o boyda hadisəni yaşadıq, gördük. Onunla əlaqədar uşaqda çox problemlər var idi. Yəni, belə gözümüzün qabağından o hadisə getmirdi. Belə bir vəziyyətdə, belə bir hər şey təsir edirdi bizə, qıcıqlandırırdı. Belə indi gəlirik, yəqin Allahın köməkliyi ilə yaxşı olar. Bizə yoxlayırlar da, elə bil ki, mən keçin səfər bura gələndə məni ancaq həkimlərimiz yoxladı, mənlə söhbət etdilər. Nə dedilər sənə? Mənə dedilər ki, sən qorxma, eləmə, səni yoxlayırıq, yoxlayacaq. İndi yaxşısan? Hə, yaxşıyam. Türkiyədə eski bir savaş qazisi olaraq, bugünləri yaşamış birisi olaraq, kardeşlerimizə, evlatlarımıza yardım etmək üçün ülkenize geldik. Elimizden geleni yapıyoruz. İnanın bana çok da başarılı olacak bu proje. Hepiniz de bu konuda aracı olanlar da dahil, organizasyonu düzenleyenler dahil, hepinizi mutlu edecek bir sonuç buradan çıkacak. Genellikle buradaki problem uykusuzluk, iritasyon, depresyon, kronik yorgunluk, korku ve gelecek endişesi. Çünkü insanların hayatları devam ediyor ve bu hayatlarını sürdürürken de bir tarafta bunlarla baş etmeye çalışıyorlar. Dolayısıyla buradaki yardım çok değerli. Zafer'den çok mutlu olduk, çok sevindik ve gönüllü olarak burada terapi yapmak için geldik. Yaklaşık ortalama gün içerisinde 3-4 seans alıyoruz ve genel semptomları yine uykusuzluk, depresyon, anksiyete, panik bozukluk ve gelecekle ilgili kaygı ve endişeleri. Genel anlamıyla iyi gidiyor seanslarda gördüğümüz. Daha iyi toparlandıklarını, daha mutlu olduklarını ve daha huzurlu olduklarını görüyoruz. Bu durum bizi de mutlu ediyor. Əlavə olaraq xatırladaq ki, ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır.